Salam Mülekim xanım. Salam, xoş gəlmişsiniz. Mən brilliant verin zəhmət olmasa. Çox sağ olun. Sağ olun. Alo. Sağ ol, yaxşıyam. Nə? Yeni ilə iş tanışmısan? Ha, laf hala, nə iş? Şaxta baba qarqız. Mən nəyəm? Ha, Şaxta baba, ha, yaxşı qıcardı. Yaxşı, yaxşı, yaxşı gəlləm. Üstümüzden esti külek şen zarafat şirin kelam. Biz mehri bala ile yük, biz mehri bala ile yük, gelin dostlar diye güler. Biz mehri bala ile yük, biz mehri bala ile yük, gelin dostlar diye güler. Mehri balık saadetti, mehri balık saadetti, saadeti yaşadı. Biraz güleyden oyna, abehte ver kaynana, ne durmuşsan gel oyna, abehte ver kaynana, gözün aydın gel oyna. Şef, geldim şef. Yaxşı da ıhıllama da, yaxşı, ne olub? Kulaq az, sən mənim nəyimsən? Bacın oğlu. Hala, onu bildimi? İşdə sən mənim nəyimsən? Bacın oğlu. İşdə sən mənim nəyimsən? Bacın oğlu. Hala, işdə deyirəm, sən mənim nəyimsən? İşdə. Qarolçu. Hala, qarolçu nədir? Qarolçu ambarda olur. Sən mənim axranamsan, axrana. Bə, girib içərdə niyə oynayırsan cəmaatla? Ayıb da ölsənsin. Şef, sən qurbun, sümüyümə düşdü də. Sümüyünə düşdü, yaxşı görün. Mənə bax, bu təşkilatçı var, Canan. Ged onu çağır, dinən gəlsin haqqı hesab eləyə yeri. Dayı da, Canan yox, Hicran. Allah, dayı Hicran, ged onu çağır, gəlsin yeri. Mənim gözüm üstə. Yeri. Mənim gözüm üstə, şey. Allah, neyini? Sən ölsən bunun vidna fasonuna bax. Armur götürüb yiyəndə lap çır qaysını oxşayır. Birləşdir ayaqlar bu. Sən ölsən işə düşmüşəm, işə düşmüşəm sən ölsən. Məlim, bayaqdan Rüfət Axımda oxuyur. Bayaq reklamda paylaşmışdı Zeylanda ki, 2022-ci ilə Tarkanla girmək istəyirsə, gəlin burada keçirdin yeni il. Gəlmişəm. Hanı qardaş Tarkan? Sən başa düşürəm, qardaş oğlu. Çox yaxşı başa düşürəm. Sən məndən çox yaşasın yeri gəlsə. Çünki, bax, eyni məsələni mən istəyirdim elə sizlə dərdləşim. Bax, gör nə qədər yığmışam. Tarkan ev, Tarkan İstanbul, Tarkan cin özü, Tarkan yığma söhüş, Tarkan cin, Tarkan İstanbul, Tarkan ev. Yəni, bayaqdan yığıram götürmüş. Bacı da buradadır. Söhüş də söyənmirəm, çox üzr istəyirəm, yəni qalmışam. Söhüş demişkən, mamasına yığmışsınız, bəlkə evdə yatıb. Manana deyil ki, bacım, Tarkan deyil bu, yəni manan olsa çeriz anası çağırmaq olar. Ona görə siz hələlidir Rüfət Axundovla idarə edin, yeri gəlsə Rüfət də qəşək, yəni lazım olsa əhqablarını da çıxardır, pencəyi çıxardır, fırır eləyir. Yəni şovdursa, bu da şovdur. Özümüzünki də bitər idarə eləyək, amma yəni telefondayım, axtarıram, axtarıram, taban kimi çağıracam. İndi bir də mənim sualıma cavab edib, Tarkan gələcək bura, gəlməyəcək. Ayıb olar ki, qardaş oğlu, Tarkansız yeni il olar, söz danıb ki, kişinin ağzından söz çıxar, ayıb olar ki. Quş çıldırsan, ayıb deyilə, camat yanım. Nə də? Canım mənim, şef səni çağırır. Özünə bir şey olmadı, hə? Şöyrüm qabağımı. Mən bilmirəm, əgər o Tarkan bura gəlməsə, səni Tarkan əvəz oxuduracaq. Yaxşı da, gələcək də, adam sənin yanında dedi da, gələcək. Hə,
Dekabrın son günü bize tutup üzünü, dekabrın son günü bize tutup üzünü, dedi üley sözünü. Yeni il gelir yin. Oy, hoş gelmişsiniz Canan müellim. Canan müellim necəsiz? Hicran müellim, Ərastun müellim. Ərastun müellim. Yo, Ərastun müellim sizsiz. Üzr istəyirəm, siz kim oldunuz? Ərastun müellim. Mən Hicran müellim. Hicran müellim, Ərastun müellim. Ərastun özünüz. Bəli, Ərastun müellim, siz də Hicran müellim. Ceyran müellim, mən bu dəqiqəm o qədər sevincliyəm. İnanın, o qədər sevincliyəm. Mənim hələ restoranımda bu qədər insan izdihamı olmamışdı. Bir balaca ona görə sevinirəm. Bu deməkdir ki, Ərastun müəllim, siz hələ də mənim kimi peşəkarla işləməmsiniz. Bəli, bəli. Siz mənim əlimdə nə işlər var? Bu yaxınlarda hətta Cristiano Ronaldo'nun oğlunun sünnət toyunun təşkilatçılığı məndədir. Yəni, bu oğlandadır. Onlar da sünnət eləyirlər o tərəf. Var adamdır, onun özü bilər. Bəli. Artıq pul cib dağıdmır ki, bizim əlimizə lazım bu, azdır, çoxdur, bəli. Kəsir, kəsbib. Bəli. Əsas pul olsun. Canan müəllim. Hicran müəllim, Ərastun müəllim. Hicran müəllim, xahiş edirəm, mən o qədər sevincliyəm ki, inansan adları qarışdıram. Başa düşüləndir. Deyirəm, bəlkə işimiz yaxşı gedmişkən, pullar gəlmişkən, bəlkə haqq hesab eləyin. Pulları görək. Rəsmən, pulun özünün bir enerjisi var. O bəli. Qom olmayan da bəli. Ruzusu qaçır. O, İki nəfər lazımdır bizə ki, pul qom olsun. Tam full paket. Bəli, deyib buyurun. İki nəfər gəldi. Ah. Buyurun. Bax, görünəcə möhtəşəm bir məkandır. Hoşun gəldi. Salam, mələkim. Bayramımız mübarək. Hoş gəlmişsiniz, xoşbəxt olun. Müəllim, mən nişanlıdan gəlmişəm. Zəhmət olmasa bizi ailəvi yerdə əyləşdir. Baş üstə, buyurun. Buyurun. İki nəfər gəldi, Hicran müəllim. Gəldi iki nəfər. Bacoğlu. Ha, şey. Bəli. Sizə görə tam ailəvi masa, tam da əyli üzə. Xoşbəxt olun. Görüşürük, görüşürük. Ay qardaş, mən dedim axı ailəvi. Əmi getdi qabağa. Əmi getdi qabağa, qulaq as. Hesablamışam 150 adam 300 manatdan 45 min manat pul eləyir. Getdim ey qabağa. Necədir? Dayı, deyirəm gəl bunun şərəfinə bir də şampan partladı. Ala partladaq da. Bu gün partladı, hacan partladacaq. Birləşdir ayaqlarını. Gel şampanı gətir. Dekabrın sonu günü bize tutup üzünü, dekabrın sonu günü bize tutup üzünü, dedirey sözünü. Di. Partlat bacoğlu, partlat. Dayı getti kabağa. Ayana gözüm çıxdı bacoğlu, gözüm. Dayı, nə oldu sənə dayı? Gözüm çıxdı bacoğlu. Yaxşı sənə dayı. Ala belə də. Ala bacoğlu, sən lap quşu gözündən vurursan ki, ha. Dayı, mən sənə deyirəm də. Səndə göz var da, sənin üstündə göz var da. Nə düzdürsən, mənim üstümdə iki də göz var idi. Biri sən vurdun, çatdın. Birləşdir ayaqlarını. Get düşündən məşğul ol. Sən ölürsən, gözüm çıxdı ala bayram vaxtı, gözüm çıxdı. Gözüm çıxdı bayram vaxtı ayana. Ayağına gözüm çıxdı. Dağlara qar yağdı bu gün. Birinci qar. Hər bir tərəf ağdı bu gün. Çölə çıxın, ay uşaqlar. Əyninizi qalın geyin. Qalın geyimsən altdan olun. Ha. Şaxta sizə nə eləyəcək? Qar üstündə ilk iz qoyun. Gəlin görək. Xoşva gəldi babanın şeiri. Ha. İndi görək babaya nə hədiyə verəcəksən? Hədiyə?
Dada! Ha? Ay dada! Ay can, ay can! Oho! Büyük neva, büyük neva geldi, büyük neva! Hoş gelmişsiniz, hoş gelmişsiniz nevam! Elce! Uşakta baba sana ne dedi? Şiir! Ah! Var bak görüm, başka nasıl deyim hadi? Ha, yo, yo, yo! Başka ne yapayım, gör ben kimin oğlu ya! Ha? Ha, onu da alabilir de, onu ne diyorsun? Ha? Ver onu. Baba, ne iştadır sen? Ey, ey, işte baba en köhne, en köhne telefon, plasma şekil çeken de yoktu, baba özünü çekebilir. Ola bunu işte, doğu en tazalardan. Şok verir götür da. Çok sağ ol aziz nevam, sen ki babanı bu yıl böyle sevindirdin, koy size bir tane de şehir diyeyim. Ay pipi yiğit! Bir dakika, bir şehri sağ ol, sağlar göre işimiz gözümüz var, kurtar göre şehri. Çok sağ ol aziz nevam, çok sağ ol, barakallah, barakallah. Ha buna da atıl, buna bak. Ben gerek bütün uşak şeylerini gel bundan sonra özüm deyim, daha yanımdakiler koymayayım desin. Emrarlı burada iş var. Gelmiyorlar. Ha, kurtardım, kurtardım oynamak, gel. Hansı restoranıydı, adı neydi? Konumu bir daha atın, konumu atın. Ha. Ben tanımıyorum o restoranı, zahmet olmasa konumu atın. Ben bir banket oynamışım, gelin. Ha. Aha, yakış. Oldu, gelirim. Ha. Renka, bu iş işliğinden çıkarıyor. Şey, olan pul budur. Ya budur. Başa düşmedim. Ben hara koyabilirim ki başka pulu? Zibim zadım var benim. Sözünü kalkmak lazım değil burada. Özüm sanki bana bu kalan iş bunun yarısı da değil. Yakşı zül söndür bakın. Özüm söylerim. Kırak bucağına bak. Kırak bucağına. Dikkatle bak ora. Bakmıyorum rahat olma. Hoş böyle sıyır. Bir tane şeyde sıyır. Yoktu. Öyle oldu. Neyse. Onsuz da kameralardan bakacağım. Görüm orada olup olmayıp. Sanki ben pul işimde dayıyam. Dayık adamım. Halal koşun. Çok sağ ol. Allah, yakışsın. İdman, diyeceğim ya. Kömek eleyin bana. Kim var burada? Ay. Hara gitti o? Kömek eleyin bana. Ay, Şaxta baba. Salam Şaxta baba. Aha. Ne yaxşı sizi gördüm. Ne olur vay aziz nevam, ne olur, ne problem var? Ay Şaxta baba, ne olar mənə kömək eləyin. Mən həmişəki kimi saçımı quş yuvası yığmışdım. Aha. Orada da bir dənə quş oturmuşdu. Ay nevam. Başındakı yuvanı başa düşdü mi? Yaxşı, sən quşu neynirsən? Bax, sən saçını tez-tez dəyişirsən aziz nevam. Bir gün o quş qaydanda görəcək ki, yuvasını dağıtmışsan, başlayacaq sənə qarqış eləməyə nəvam. Neyinim bəs Şaxta baba? Axır mən mahnı oxuyanda, ortasında elə bir şey quş oradan cikilləməli idi. Hə? Bir də baxım, görürüm mahnın axırda quş oxumur. Aa, baxırım, görürüm quş başında yoxdur. Hey, ay nəvam. Ay nəvam. O quş yuvasını tanıyırsa, bir gün gələcək öz yuvasına. Əgər gördün ki, gəlmədi, onda bil ki, hansısa quşa qoşulub, sıvaradan. Nə, Şaxta baba, bəs... Ay, Şaxta baba, bəs mən neyinim? Bəs o mahnını mən necə oxuyacaqam? Bilsiniz, nə qəşəm mahnıydı? Necədir? Bilsiniz, necə? Quşumun tükləri ipəydi, quşumun dimdiyi yekəydi, quşumun quyruğu leyləkdi, quşumun tükləri ipəkdi. İndi gedim, baxın, bəlkə o səsi eşidər gələr, Şaxta baba. Axtardın, axtardın. Neyinim, ay quşum, haradasan, ay quşum, ay Allah. Oradasın, gəl də. Gəl görə. Eşdirsən məni, 45 min manat. Yaşamaqsın, əlimizdə maya var, 45 min manat pul var. Bu nə qaşqa baxdı? Bilirsən nə var? Mən bu işdən qorxuram. Bizi tutsalar bir tənə olacaq. 50 ayaqlı getdik biz, 50 ayaqlı getdik. Mən bu işdə yoxam. Yoxsan da? Yox. Məni satan o kişidir. Götürürəm 45 minə, gedirəm Ukraynaya. İnternetdən də işi qurmuşam. İşim hazırdır orada. Yaşamaq lazımdır. 70 il yaşamaqdansa 10 il yaşa, amma yaşa. Şey, qulaq, şey, oğay. Onda belə deyək də. Mən bu oğurluqda əvvəldən səndən olmuşam.
Axıra qədər də səndənəm. Hər dəqiqə fikir dəyişmək olmaz ha. Ukraynaya mən də gəlirəm. So. Danışdıq, bir yerdəyik. Bir yerdəyik. Vəssalam. Yaxşı gəldin. Yaxşı gəldin. Sənin foksların bəyənilmir. Zəvarım, mənim yəni fokslarımdan bütün dünya danışır. Demək olar ki, Mali, Fildişi sahili və Burkino Faso. Başa düşdüyə, yəni onlar başa düşdüyə, onlar da insandı. Amma mənim ailəvi restoran sistemə uyğun deyil də yəni. İcaz verədim. Mən təcrübələndirici bir şey eləyin, yenə bir şey fikirləşək. Baxın, mümkün. Əlimdə bir şey var. Şey var, yoxdur. Rax bidi, dox bidi, dox bidi, dox. Rax bidi, dox bidi, dox bidi, dox. Muraqlıydı. Bərbir, ha. Bazanaq, mən geyinəndən geyinirsən? Bax, belə əxlaqsız möcüzələrə görə də həm səndən şikayətçidir. Çıx söylə. Hala, bunu da nətər çıxartmışsan, geyindir əynimə teyiz. Amma Hitram məlum, bu bir res yuyulmalıdır. Nəsə, ver mənə özüm ki. Bəs onda Ərastın müəllimə bunu görsətmişsiniz. Bu qədər pul yığılıb və Ərastın müəllim xəbər yox. Ərastın müəllim! Təcək! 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 Kişsən, nə olur və? Nə olur və? Ay, əbdin, nə qədər birbirimizdən ilə burada çörək yemişik, əməkdaş olmuşuq. Orada da 45 min manat pul var. Onun 5 min manatını özümüz götürüb 40 minini Ərastına verməyə əlim gəlmir. Ərastın 40 min veriləsə adam da öyle axı. Qazanır da, kişi səndə, kişi kimi bir rəy bildir. Bu nə əzraflıqdır? Bu nə nadanlıqdır? Ərastın mənim sizə çörək verin. Mənə çörək verim, sənə çörək verim, səni Santa Claus edən Ərastın mənim. Budur mu Ərastın müəllimə qoyduğunuz hörmət? Budur mu sizin insanlığınız? Haradadır bəs o vicdan? Sakitləş. 15 min, 15 min, 15 min. Üçümüzün arasında. Dən də görmüşsən, nəfsin qalmasın, atam alı kimi. Nə deyirsən? Mən heç ağzımın danışığını bilmədim. Mənim üçün elə fokusdur. Hə? Necə oldu? 15 min, 15 min, 15 min. 15 min, 15 min. Qardaşım, sən bunu geyindir. Bax, yoxdur. Hə, bura, qada bura. Bu alınmayacaq, yorulmalıdır. Həfsiz, tamam, yaxşı. Uzatmayaq. Yavaş, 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 yavaş. Bakalım, bakalım. Ay. Panika yox, panika yoxdur. Hicran müəllim. Ho, Ərastın müəllim. Hara belə? Bəli? Deyirəm, hara belə? Ərastın, bir dəqiqə gözləyin. Mən... Panika yoxdur, panika yoxdur. Panika yoxdur. Mən hər şeyi açıq danışacağım. Can Ərastın müəllim, buyurun. Ərastın müəllim. Bəli? Ərastın müəllim. Ağlama. Mən xayiş eləmişsən. Can baba. Məni fırın yorqanızın başına. Nə oldu, nə oldu yenə? Mən buranın tırqasına getmişəm, Ərastın müəllim. Mən bir dəfə də belə əlisini özümü yandırmışdım. Ailəm dağılırdı, az qala ailəm dağılırdı. Mənə baxın, əki. Bəli. Mənim pulumu vermək istəmişsiniz. Pul nə oldu? Sizin yanınıza gəlirik, Ərastın müəllim. Danışdı, axı, qom olsun. Bəli. Qom olsun. Hə, haqqısa beləyək. Oldu. Mənə baxın, Məcnun müəllim. Hicran müəllim, Ərastın müəllim danışdıq. Üzr istəyirəm, Ərastın müəllim. Yox, Ərastın müəllim sizsiniz. Mən Ərastın müəllimim, bəs siz kim oldunuz? Mən Ərastın müəllim, siz. Siz Ərastın müəllim, mən də oldum. Bunu sonra danışaq. Buyurun. Başım ağrıdı, nəysə, mən danışarım. Bu yeni il axşamıdır, ola bilsin, mən getdim evə, tez getdim. Ona görə də bu başdan sizə can sağlığı, ruzi bərəkət, uzun ömür, ailə xoşbəxtliyi, fıravanlıq arzulayın. Siz naxran deyil o? Ərastın müəllim. Bəli. Sizi görüm ki, neyiniyim, necə eləyim, nə tər eləyim, nə tör eləyim, deməyəsiz. Mən sizi... Ərastın müəllim. Bəli. Mən bağışlayayım. Hə,
Həblə sizi görüm ki, ruzi bərəkət oz, o qədər qəşəng olsun ki, o qədər sözə bu pələngili ruzi bərəkət gətirsin ki, pulunuzu yığıb yığış... Nə qaranlıq oldu, ha? Al uşaq generatoru yandır. Amra kadabra. Bacıqlı. Vay dedem vay. Məni bir şüz yoxsa mən getdim. Yaxşı yox. Hazır da. Bacıqlı. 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 Sağ ol, necəsin məlum? Bir dənə cəzəyim. Pullar getdi. Pullar getdi bacıoğlu. Nə oldu sənə şey? Pullar... Nə? Sənin canınsın bacıoğlu, pullar apardılar. Get tut onları. Ara, ara qaçanda yığın altına bax da. Öldüm, oy, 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 oy. Ah, Bakı, nətər darıxmışdım, ha. Dostlar, Bakıdayam. Ha, salam belə ki, qardaş. Oh. Haa. Bəli. Mənim əlimdən qaçıb burada gizləmişsiniz. Başa düşmədim sizi. Mənə bax, peyvəndin varsan. Əlbəttə var. Üç doza. Çox naq yerə. Sən mənim əlimdə öləcəksin. Hə... Ey, mənim nəvəm! Ey, əziz nəvəm! Şaxta baba, mən sənə necə inanırdım? Mənim sənin qucağında bir sənin nə qədər şəklim var? Mən sənə bir sənin nə qədər şeir demişəm? Əziz nəvəm, əziz nəvəm! Mən Tırkaya gedmişəm, əziz nəvəm! Bağışla məni! Baban yaşlı adamdır, döymə babanı! Eşitməm, sən deyimlə, nə gəzirsən əllərdə? Ardın demə, bala, ardın demə, mən babayam, baba! Babaya elə söz deməzlər, bildim də! Vay, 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 baba öldü, baba! Vay, vay, vay! Gəl çıx bayra qocama düşün görsün. Mənim bax, bəç qoxmusan? Yüngül var. Foxnik. Mən bu dəqiqə sənə bir dənə Fox göstərəcəm. Ömrü bu onun sırrını axtaracaqsan. Nə Fox'u? Boğazım qurub, bir dənə bura tüpür. Sizin nömrəniz mənim çox xoşuma gəldi. İcazə versəydiniz, bir nömrədə mən görsədərdim. Göstər. Bu elə bir nömrədir ki, mıq qələyəcəksiniz. Çox sağ olun. Vay, vay, vay. Bir əmanı tutsun. Ahley, mahley, nəsə əlimdə bir şey? Əhla, əhla. Mıq! Gördün mü qıldadın? Alad, hələ. Hey! Gəzmə, gəzmə, gəzmə. Uzan, uzan. Rahat, rahat, uzan, uzan. Haşt, uzan. Onu təmizlə. Bir tərə təmizlə. Hey! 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 Şaxta baba, nə oldu? Hara mənim quşum? Qalmasız? Sən canlı, bura bax. Şaxta baba. Xanamın quşu səndətsə, verib uçaq görək də quşmasın. Hə? Haradadır? Tez. Bir dəqiqə, bir dəqiqə, xanım, nara? Quşum, quşum. Bir dəqiqə, tutun bunu. Quşumu, quçum. Quçum, quçum.
Hamısı olacaq. Tez, tez, tez. Axaley, maxaley, quşmuşdan bir şey. Ay, şaxta baba. Hey Allah. Baxım görüm. Hanı mənim quşum? Ay Allah. Oy, quşum. Ay Allah. Quşumu sıxım. Quşum. Ay, çik, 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 çik. Bu da sənin quşum. Oxuyum quşum. Ay Allah. Sağ olun. Oy, oy. Sağ olun, sağ olun. Şaxta baba, sağ olun. Quşumu qucum. Çik, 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 çik. Mənə bax. Onu qırarsan, ha, çox çatma onu. Hizran müəllim, Hizran müəllim. Mən sizi axtarıram, Sərdən. Siz hara gedirsiniz? Yox, Rüfət müəllim, elə biz də sizi axtarırdıq. Bizdə nə məsələ idi? Nə məsələ olacaq? Yeni il şəhərində oxudum, pulumu istəyirəm. A, pul. Pul. Bəli, bəli. Deyirəm, bu müğənlərin pul həvəsi ölmədi, ay şaxta baba. Belə eləyək, bizdə ödəniş kartladı, Rüfət müəllim. Bilirsiniz ki, bu müasir dövrdə onlayn sistemdir. İndi də bankomat hardan tapaq, bayram axşamıdır. Gəlin, belə, siz bizə kartınızı göndərin şəxsən mənə, mən özüm 30 durum sizin balansınıza. Heç narahat olmayın, heç narahat olmayın, bir dəqiqə Hicran müəllim. Kartınızı zəhmət olsun, bura toxundurun, bankomat axtarmaya ehtiyac yoxdur. Ay gözəl nəvam, ay gözəl nəvam. Siz üstünüzdə post terminal gəzdirirsiniz, ay mənim nəvam. Yəni belə bişmişsiniz, Rüfət müəllim. Bişmişsiniz deyəndə ki, sizin kimi insanlar bizi bişirdi. Bilirsiniz ki, o qədər belə şeylərə rast gəlmişik, ehtiyac yoxdur, buyurun. Bir az danışığınıza diqqət eləyək, bayram axşamdır, qanımızı qaraltmayaq, biz uşaq deyilik, qabağınızda dayanan Hicran müəllimdir, səni bir zəngə məhv eləyərəm. Aramızda səni silərəm. Qoy bir dəqiqə maşından kartı götürüm, gəlin. Biriniz qaldı mənim yanımda. Yox. Onda bu qalsın. Yaxşı, mən qalsın. Kartı götürürüm, kartı götürürüm, gəlin. Onda bu qalsın. Yox. Biriniz, biriniz, biriniz qalın. Mənim nəvələrim gözləyir, mən getdim hədiyə yığmağa, verməyə. Harada siz burada gözləyin. O getdi hədiyə verməyə, qoy mənə gedin də. Harada, yox, yox, siz qalın, gözləyin, gəlsin kartı. Ödəsiz sonra. Onda gəlin, mən sizə əyləndirim. Olar, Abrakadabra! Buyurun, bu topla onu gəlləm. Abis, mənim pulumu kim verəcək? Taksi, taksi! Boşan qarar. Taksidir bu! Taksidir! Mən gördüm, mən gördüm taksidir. Taksidir. Dedin sürgesin. Mən bildim taksiyi. Ne deyin? Dedin sürgesin. Sürgesin. Yaxşıydı belə. Sürü mü? Sürü var da sürgesin. Sürü asakla sürgesin. Ne tersiz asakla akşamız ki? Salam Melek, salam. Ay Aleyküm salam. Ara yerinde. Havalimanı, havalimanına gedirik kardeş. Aeroporta ha? Ha daha aeroporta, aeroport. 10 maaş vereceğim, yaxşı sür. Ne verəsən? 10'luk. Onluk dedin, yadıma buraya ait tut düştü. Ha buyur. Diyelim cazə verseydiniz, onu danışardım. Ha danış, danış, danış. Mənim özümdə də var, hep elə yum var, mənim özümdə də var. İndi o vaxt, indi rəhmətlik dedim koymadı, dedi səni özüm kimi taksi şoför eləyəcəm. Ha, yaməndi. Axırda deyilədi. Ha, bir gün... De sonra cırıldı, ha, aksakal. Ha, ne başın izardın, bir gün Bola Nəsrəddin yol gedir, bazara gedir daha doğrusu. Ha, qoşsun bir yaxınlaşır, deyir ki, Amorla, amorla, ma, nə bilim, ayaqqabıra yok alarsan. Ha, bir deyir ki, ay nə bilim, ma, bir maz alarsan. Ha, o anekdot o şeydir o, uşaq axırda verir, deyir ki, ma, tutayal, odur. Ha, yox, ha, yox, bu başqa bir şeydir. Qırlaşsınız, ha, üzrünü say, ha, buyur. Ha, ay, o bir deyir ki, ma, bilim, ma, qartof alarsan, of ki, belə-belə zakazı doldurur. Axırda bir balaca tıqqılacaq, uşaq gəlir, o matı belə uzadır ki, amorlam, amorlam, alam, ma, bir tutayalarsan. Mollam da çölür, deyir ki, bala, sən çaldın. İndi mən burada o qorşuların hepsini qırıyıram, hepsini qırıyıram. Tıqqılacaq uşaqdır, ağrı bircə belədir. Gəlir, ağla baxsan bir, gəlir 10 maddiyə verir ki, alam, onlamı, mənə tutayalarsan. Ay, mən o qorşuların hepsini qırıyıram, hepsini qırıyıram. Niyə qırırsan? Ay, niyə qırırsan? Ay, yaşda büyüksünüz, hamısı ağlınız, başınızda olan insanlarsınız, orqun yaşlı insanlarsınız. Evet, borlamınız sizin dedənizə, sizin nənənizə borcu mu var, ha? Borcu mu var, ha? Tıqılacaq uşaqdır, tıqılacaq uşaqdır. Gəlin o matı verir ki, alamaya tutayalarsın. Ya, aksaqqal, ama burada Molla Nəsrəddində də günah var.
Çünkü bunlar senin konuşundu. Sen o pulunu yersin de öyle ki. Öyle değil, pulunu götürüp vereceydin. Ha, şu bir dakika dayan. Öyle de öyle. Ben, kardeşim dediğinde mantık var. Ne mantık var? Az onu be, konuşu konuşu pul atıp ha. Kardeş bunlar 20 yılın konuşusu bu pulu. Ne zaten bile? 20 yıl olmadı ki tek üstünce. Asakal ne senin konuşusudur? 30 yılın konuşardı. 30 yılın konuşusu, ona pul atar. İnsan de insan. Vatan da el atır ki. Şimdi yatağım Rabbim mi? Bu sikir beni öldürür. Yine de değil, ben de sen dediği ve zayam, za. Uşak onlardan akıllıdır. Sen zaten ağzınıza gelen danışmıyorsun. Kim ağzına gelen danışır ha? Ağırlı lan! Ağırlı lan! Şimdi ben de yol çıkıyorsun diye ağzı önceden danışalım. Sen benim elime söyleyeyim. Sen de yedin. Abi ne kadar yanın göre bu anekdotun ahırı ne oldu da? Abi esme gülmez mi ahı? Neler oldu anekdotun ahırı? Anekdot da bu fazladı. Fazla! Ben sana kişiden danışacağım. Sen ne var diyorsan anekdot danış. Anekdot danış. Ben sana dedim anekdot danışacağım. Anekdot ne oldu? Güldün siz. Sağolun özür dilerse böyle benim de başım gitti. Aşağı sen de daha anekdot danışıp bizim de aramıza girdin. Ben saat dışarı fırınları bey hara gelip. Havalimanı. Havalimanı yoksa aeroport. Onlar ayrı ayrı değil mi vatana? Ha, yok ya yok aynı şey. Ha, iyi de benim yola çıktığım adamlara bak. Ha. Ay. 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 Anama deyin. Balası gelen. Bacı oğlu. Özümün yeter hissediyorsan. Narahat olma, yakışam şef. Şükür. Narahat olma, yakışam şef. Ya. Narahat olma, yakışam şef. Yakışı ol da, yakışı ol. Narahat olma, yakışam şef. Ala o düdün de, bildiğim düdün. Narahat olma, yakışam şef. Narahat olma, yakışam şef. Düdün de, indi onu düdün bildim yakışsan. Yakışam şef, narahat olma. O düdün de, indi iki dakika bundan kabağın. Yakışam şef, narahat olma. Sen öyle sen diyesen bunun perdak rantili yanıp. Ha, süre sür bunun perdak rantili yanıp. Ver pasportları. Ha? Pasportları ver. Pasport ver. Pasport? Ha. Pasport. Ben pasportum yoktu. Bize yoktu. Bize yoktu. Ben pasportum kalıp evde. Bu boyda iş kurmuşuk. Harice kasırık. Harice neyse kasırsan sen aeroportta pasportsuz. Ha, yap. Hani pasportun? Yap. Pasportum yap, evde. Ha, kıtarak. Çal pasportu. Pasportu çıkar. Ha, çıkalım evde denen pasportu. Manda baş koymuşsan. Serden bilmiyorum ne onu çıkardırır. Hiç bilmiyorum ne yarıda kaldı. Ha, bazen abi bir gözümün içine bak bir tane cevap verdi hemen. Ha, yaşta. Bir de cevap verdi hemen. Ayıp da zaten Santa Claus'ı da ilde bir defa gelip katırdı hemen. Kurban olasın Santa Claus'a. Doğ ele ki Santa Claus'a. Ha, böyle bak. Bazen Santa Claus değilim. Oldum vidadı. Ha, ne olur, neyin etsen? Dur, dava değil. Alman bakır oradan, yap. Alman da bak ha. Bakmır indi. Gitti. Bana bak, sen ne diye aklıma bir şey gelip, sen akalayı makalayı eleyip, bunun pasportunu çıkartabilirsin. Mötize bir adam. Ben senin alt paltarını çıkartmış adamım. Öpürüm sana. Davay. Ayağa, ki onunla alınmayacağım. Ben pasportum, ben bir yatak otağımda değil, yatak otağımdaki şifanerde. Ben şüphe ediyorsam. Tükerim. Çıkardır da sen neyve lazımdı? Hazırlık. Yale mele fu, yale mele fu, çıkart pasportu. Aha. Ara geldi ki. Ya bu mühendi, bu mühendi. Benim pasportum. Özünçü de yok idi. Benim ki burada, benim ki 2x2. Ha, şey. Esas boyunca değil. Yali mele fu, yali esas fu, çıkart pasportum.
Bu nədir? Bu nədir? Asan xidmətdə C pəncərəsi 45-ci adamsan. Sabah git götür. Ayşı, bir dəqiqə deyəm ne? Mən sizin asan xidmətdə növbə niyə götürürsünüz? Mənim pasportum evdə deyim, mənim yataq otağımdadır. İcazə verir də ki, gir yataq otağından götürür. Gelim yataq otağı var. Ya, yataq otağı var. Onu mu axı? Tut görüm, bir dənə yoxla. Bir dənə yoxla. Yəni mənə fu, yəni fələ fu. Çıxar pasportu. Hadi, geldi. Deməli, D pəncərəsi 46-cı adam oldu. Ha, iki bir dəqiqə tut babaq bey. Ha, belə ondan sonra 45 qalsın. Ha, ala 45-ci adamsın. Onda 45. Ay burda. Ay burda qatar. Mənə bax, davay. Qaç pasportu gətir. Ala bir dəqiqə deyən. Azana. Mən yollayım sonra özünüz Ukraynaya getmək istəyirsiniz ha? Elə şey yoxdur. Gedirik pasportu bir yerə yatməyə. Gəl, gəl, gəl. Vaxt yoxdur, gəl. Kişim söz danışmış. Qaydırıq sala. Gəl, gəl, gəl. Bir yana. Of, çöz elə. Yana budur ki. Həcəl. Bax da, bax da. Nə edəmə, baş qalım məndə. Döndü, səbir deyil, səbir deyil axı. Çıxırsan, yola çıxır da, pasportu götür də. Götür də pasportu bacana. Baş qoymuşsunuz məndə. O qədər başımıza iş gəldi, heç bilmirəm nəyi harada qoymuşam. Pasportu yox da, nəyisə, onlar həyatdan sonra pasport yox. Asaqqal deyirəm, azından öllü aş olardı adam yerdi. Aş dedi, yadmaq bir anekdot düşdü. De görə. Bu qırğı nə qırğı? Batıb qırlaşsa qız gülməkdən. Deməli, bir gün bola Nəsrətin yol gedir, bir cavan oğlan yaxınlaşır ki, Am olamı sonra deyər ha. Hə. Deyər am olamı, deyər oradan aş hissi gəlir. Molamı qadir deyər ki, mana nə? Bu cavan oğlan deyər am olamı, bu deyər ha, deyər o aş hissi sənin qapından gəlir. Molamı da qadir deyər ki, onda sənə nə? İndi mən burada cavan oğlanı şiddətdən qınıyıram. Şiddətdən qınıyıram. Sənin molamı, sənin yaşdındır, sənin payındır, tüşündür, sən kişinin yolundan eləyib onun vaxtını nə alırsan? Nə alırsan bu kişinin vaxtını? Ya, Asaka, səhvsən orada. Nədən? Səhvsən orada. Nə? Bax, aşın üyüsü eləcə adamı tutur da, qonşuyuq. Qonşuyuq, aşdan bir kasa o qonşuya versən, qan düşər. Mən oğlanı qınıyıram. Sən bu kişinin vaxtını niyə alırsan? Danış da. Ciddisən. Nə ciddi? Yenə düşmüsən o liniyaya gedirsən. Niyə təzdən spora... Yox, səhv deyirəm. Niyə danışdırdın onu yenə təzdən? Yox, aşın iyisi gəlir. Olmaz ki bu aşdan. O bildiyimsə versə nə olacaq? Niyə verməlidir? Niyə verməməlidir? Qonşudurlar. Onun gedib düyü alıb ondan, düyü yığıb yerdən, düyü atlayıb, nə eləyib? Niyə verməlidir? Bəs nətə olur, onun qapısında xeyir iş olanda, deyirəm, stol ver, duz ver, onunla yaxşı olur, aşda pis oldu. Mən qardaşımdan razıyam. Onda sənin adında mənim qonşum yoxdur. Onda sabah sənin bir işin düşür də, mən deyirəm ki, yoxdur. Mənim də bir işim düşər, sən eləməzsən. Qutar ey sən canım, yenə nə ağzıma gəldi danışırsa bildi, bilmədi. Yenə başdan ağzıma gələn ağzına. Düz deyirəm, sən deyirəm. Həyat, axalə, məxalə, elə bax, da şarik çatmaq elə. Kişi ol, Gəl, kişilər tutarım da. Bunu da görmürsən. Gördüm, pasportumu da itirmişəm, başımı da itib. Görə bu anekdotun ağrı nə tər oldu da? Mən heç gülmədim, bu anekdotun ağrı necə oldu? Gülmək deyədim, mən burada sağ fazla danışacağım. Deyərəm ki, kişinin vaxtını alır. Mən sənə dedim, anekdot danışacağım. Dedim, mən sənə anekdot danışacağım. Asaka, bunun qadam danışsa yaxşıdır, burası sonra spora çevirir səni. Axırda qulaq asda, axırda qulaq asda. Hara geriyə, siz mənə demirsiniz, hara geriyə? Ramana, Ramana. Hara? Ramana. Dədənə Ramana da. Vay, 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 vay. Hala, bizim iş heç düz gətirmir ha. Nəsə, tərslik var bu işdə. Mənə, Fox edin burdan. Tut, bir daha doşan çıxardım, oynadaq. Axaley, maxaley. Bir dəqiqə, deyən, doşan vaxtıdır. Belə axaley, maxaley eləyənsən, bir qap aş çıxar deyə, bayaqdan aş deyirsən. Aşın o şabaltıcadır, bana baxa oturur. Qreçka çıxardın. Yox, elə lazım.
Aziz komşular, kohumlar, bayramınız mübarek olsun. Ne veler, neticeler. Şşş, ne var kışkır sana da? Uşaklar yatıp sakin ol da biraz. Uşaklar yatıp? Yeni bir gecesi indiden uşaklar niye yatıştır mı sanki? Uşaklar da salatlarını, dolmalarını, açlarını yediler, oynadılar, yoruldular. Ben de yazığım geldi, yatıştırdım. Yaxşı, yaxşı. Yaxşı, onu da koy yatsınlar. Bana bak, benim pasportumu getir, harice yedirəm. Ne pasport, ne hariç. Ukrayna'ya yedirəm. Ne Ukrayna? Sen ne Ukrayna? Ukrayna'da, Ukrayna necə olur? Ukrayna haritada görmem sen. Kiev, Kiev'e. Kiev'skit katı. Ne tecrübəsiz Santa Claus'da bu. Adam da arvada deyir yedirəm Ukrayna'ya. Pasportumu yedirəm, bir tane daha yedirəm. Həmkəndi getmirəm ki. Yedirəm işim var, işimi görürüm, gələcəm. Deyirəm, bu il pis başlamadı ya. Bir tane şehir dedim, telefon hediye aldım. İndi Ukrayna'ya yedirəm. Gəl, de, keç. Sağ ol, laş at ondan. O... Gəl. Geç sağ ol, laş at ondan. Uşağı ne durğuzdun? Nöş durğuzmayayım. Ataları gedir Ukrayna'ya hokka çıxarmağa. Çıxıb sağ ollaşmalı diye yok. Bu uşağın yanında ayıb diye. Kadınsın. 10 ile 10 il düzsən. O güneşindeki qar kızına yedizdirdin hediyeleri. İndi de gedirsən Ukrayna'daki sniguşkaların oylağına. Kurtar, kurtar, ayıb di. Uşağın yanında böyle şeyler danışma. Mən gedirəm Ukrayna'ya. Mən bilirəm. Mən bilirəm sənin növrağın havaq söndü. O hicran bacanağına koşuldu neysən? Bak onda sənin növrağın söndü. Kurtar da deyirəm sana. Kurtar uşağın yanında ağzıma gələn danışma. Ağzıma gələn danışma. Gedirəm mən Ukrayna'ya gələcəm. Həmkəlik gedmirəm ki. Gedirəm gələndə də... Oğlumsun. Ne kadar getiririm? Ne yüreğsin oğlum? Podarka getireceğiz. Özde sarı rengidir. Bir tane kakaş bir tane de bacı. Ne var? Bu ne? Git, git. Sen Ukrayna'ya git. Ha, ben Ukrayna'ya gidiyorum. Ben de gidiyorum atamın evine. Ha, ay ben de gözüm biraz. Ha, git, git. İki gözüm aydın. Merhaba. Arvattan kırıştın. Ha. Abi sen neyse gelecek günleri fikirleşmişsin. Ha, dedim ki Ukrayna'ya gidiyorum. Öyle bir ki bunu cim vurdu. Başladı ağızdan çıkan mənim demeye. Ha. Sen ne təcrübəsiz Santa Claus'dan? Adam da arvada der gedirəm Ukrayna'ya. Bəs sen ne demisən ki? Ben demişim gedirəm İran'a müalicəyə. İran'a mı? Vaa, gerek onda. Gerek onda ben de deyelim ki Ukrayna'ya müalicəyə gedirəm. Böyle bir iki mən kefet gedirəm. Ama Ukrayna'ya müalicəyə gedirlər. Santa Claus'dan heç neden başını çıxmıyor. Get, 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 get. Panika yoktu, panika yoktu, özünüzü iş. Şu, pasportlar bende, pasportlar. Mənki. Ey! Haray, bu şovuz kurtarmadı sizin. Şu, testleri ver. Ne? Covid testleri ver. Covid testi. Testi ver. Ne test? Necə ne test? Covid testin yoktu. Ana Covid testi? Mən testim zaten yoktu. Necə Covid testim yoktu mənim? Testin de yoktu senin. O. Ayrım burada testsiz ne tür girmek olur? 40 tane pasportun olsun, uçabilirsen Covid testsiz. Ki sen de öyle danışırsan, ben birden iki hara uçmuşum ki benim ki Covid testi vermek lazım. Ama bunun acığın sen de koymayacağım. Ya bunun testi var. Yok değil. Benim için 2 vur 2. Ben dur. Bunu koy cüve de. Bu şu olmalıdır, şu olmalıdır. Akarayı, mahalleyi, pandemi ya Covid testi. Buyur. Bunun için de çıxart. Əsəblərimi xarab. Ya, mən onu qurtardım. Yaxşı da, bir de mən içində elə qoy, bir qanımız qaralmasına. Çıxa gedək də. Xahiş edirəm. Mən istəyirəm. Şimdi cəmaat bizi gözləyir, biraz tez elə. Qurtar bu şovunu da, şovunu qurtar da. Adın neydi? Vidadi. Akhaleyi, makhaleyi, pandemiye, covid testi, vidadi. Hasan geldi, geldi. Gel, bizim növbəti gel. Gözdə. Vidadi, vidadi, dütbədir. Vidadi, nə, olur. Bunda pozitif çıxır. Nə? Koronasan sən.
Ne korona? Korona ta. Aa, şi bir dakika diyorum, ne korona? Aeroporta sokalım sen koronalı. Aa, ne korona hiç benden kim analiz götürdü ki bilsinler ki ben koronayım yoksa yok. Olabilir, cevapsan çıksın. Gedeyim, test götürmek lazımdır. Baba, ben bir de... İyiyim seni, koy. Sen, geç yoklamağa, yoklamağa. İyi bilmem var. Dada bilmem, dada bilmem. Koy parmağımı sorma. Yoklamağa, burada var. Dada bilmem. Burada var, valise gel. Yıkıştır da, yıkıştır da, onu da yıkıştır da. Haca, haca. Ne var lan, ne olur? Haca, Ne? Hala eyleme, balası yerde eyleme. Hırda yerde, burada eyleme. Çölde eyleyersin, çık. Çık çölde eyle, çık. Sen öyle sen benim gülme güzel arma bak da. Bu boyda, kele boyda oğlanı vurup buzuva döndürdüler. Hala eyleme de başıma düşürsen. Şişka mağrıyla eyleme. Ha bu onsuz da ciciydi. Vurdular laf cici oldu. O tamam. Yaxşıyım ama dövür, yaxşıyım. Ben sizin nəticələrinizi gözdən keçirdim. Sizin nəticələriniz her şey qaydasındadır. Ha. Eve gedə bilərsiniz. Çox sağ olun xanım. Gedməyinə gedimi? Bə bu? Narahat olmayın, tezlikcə o da gedəcək. Hə, çox sağ olun. Sağ olun, yasığınız ingilizce. Sağ olun xanım. Mama. Yaxşıyım ama dövür. Mənə bak, gedək evə. Bunu bir işçi suyla zaten oxalaya oxalaya. Bəlkə sürüşdürdüm dala, belə yaxşı görsənmir. Dur ayağa, dur. Açık puha. Yaxşı burada yok. Açık puha. Yaxşı daha eləmə burada, dur. Dur gedək yavaşlama. Açık puha. Yaxşı eləmə burada. Açık puha. Yaxşı da burada yok da, yaxşı. Eləyib, yalandan deyib puha uca eləyib. Açık puha. Dur, yaxşı dur. Gedək yundurum səni, dur. Dur ayağa, dur. Vay. Sen kürü atıp yakalamak lazımdı. Sen böyle düzelmeyesin. Bacı oğlu, sen ayağın biraz ağırdı. Sen ölürüm. Uf. Oy. Kalka. Yaxşı da, kalka vaxtı da ayıp diye çoğlasa. Kalka nedir? Salam Melek Hanım. Covid testi harada mı? Orada. Allah şefa. Salam Melek. Çok sağ olun. Sağ olun. Allah şefa. Çok sağ olun. Çok sağ olun. Canan müəllim. İcran müəllim, Ərastun müəllim də danışdıq axı. Ərastun müəllim. Ərastun müəllim sizsiz. Mən Canan müəllim oldum. Siz kim oldunuz? Ərastun mənəm, Hicran. Bunu sonra danışarıq. Bu nə vəziyyətdir belə? Üzr istəyirəm. Mənim pullarımı niyə vermirsiniz? Pulları verin. Hansı pulları? Pulları verin. Bacıoğlu, ögey dedemin görü için benim pullarımı vermek istemirler. Gel benim pullarıma. Al pullarımı bacıoğlu. Oy. Gelir. Size dedim orada tut. Səbir olaq. Burada heç ölüm yoxdum yox. Amma sizə görə yeməyə psulka ilə girəm, heç soska ilə. Səbəb. Hey! Nədir? Bax, mənim bir şey yoxdur. Bax, xahiş eləm səndən. Mən təslim. Mən psulka qurtardı, istəmirəm pulmur. Mən bunun zibilinə keçmişəm. Maşenlik! Cavab verdi, necə madın pulun vermişsən? Mən darladım. Bacanağı ayıbdır, biz bir ailə provokasiya getmir. Oturağın. Mən görəm. Qurban olduğum bizə nitq verib, danışıq verib və danışıqla hər şey yoluna qoymaq olar. Danışıqa getmə, sözlə adamı yeyir müəllim. Hərəkətə keçir. Məncə də. Bura cana. Bəs, ağa. Kardeş bir dakika biz hamımız eyni ülkenin vatandaşları yani biz orta o kadar güzel. Sus! Bacanağa yakışsan. Hürmetli sarışınlar. Haradasa 10 dakika sonra biz Moskva şehrinin Dama Dedova havalimanına ineceğiz. Moskva'da havanın temperaturu menfi 18 derece şaxtadır. Buna bakmayarak size mülayim istirahat arz edirik. Bizimle uçtuğunuz için teşekkürler. Adam. Adam. Damada. Havalandı. Damada. Uçma. Öyle seni çok uçurdu canım. Ayağa kalk.
Bırak onu! Ay bacaklı öldürdüler beni. Ay. Ay. Salam. Eyvallah. Yaxşısınız? Elə, üstə elə. Yaxşı qutardıq. Tanıdınız da məni, mən Foxnikəm. Hə, Foxnik. Tanıyıram amma Foxlarınızı görməmişəm. Lazım olsa gələrəm. Həmən mən maraqlı olan nə edə bilərsiniz? Nə edə bilərsiniz? Üzür istəyirəm. Buyurun. Ələm də üzürəm. Yoxdur, yoxdur. Axaley, maxaley, ağızda nəsə bir şey. Üzürüm. Aha, çox sağ olun mənə, çox sinirlərə qadirsiniz. 2 manat. Üstümdə pulum yoxdur, sonra verərəm. Olar, olar. Çox sağ olun. Şadlıqlarda. Aa, biri də çıxdı. Sən ölsən bundan sonra günüm var da. Qardaş, bu şarik sizdən qaldı mənə, buyurun. Bir də lazım olar. Bir də düşdü. Hə, bir də düşdü, bəli. Baxın, nəsə qaldı yenə? Qayıtdı. Hə, fücə. Oldu. Sağ olun, mənim. Sağ olun, sağ olun. Çox sağ olun. Saxla, saxla. Saxla. Saxla, düşərək. Heç mənə lazım deyil, heç. Heç. İstəmirəm bu qazancı. İstəmirəm. Mənə lazım deyil. Belə həyəcanla, belə... Mənim, sən mənə... Stresdən. Minnət eləmək lazımdır. Hə, nə minnət eləmək? Eləmək onlansa, yeni il gecəsi gedərdim bir dənə evdə, bir dənə kred tutardım, onun evində gedərdim. Elə, əziz nəvələrim nəticələrim deyib elə 500 manatımı qazanardım. Mənə lazımdır bu. 15 min pul qazanacaqdım burada. Əsəbdən, qorxudan şəkər olmuşam mən bəlkə də. Gedim analiz verəm. Həb yox, həb yox. Əsas yaxşı qutardı. O axranın əlində bu çomaq keçsəydi, başı... Vəziyyətiniz pis olardı. Hə, mən bildim, bildim, buna gəzir. Onlar bunu gizlətdim. Qay bax. Mən belə istəmirəm, belə... Mən lazımdır belə bu. Söylə, saç sütəş də, fısa da. Saç sütəş, çoğ! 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 Hə, gəlləm, bala, gəlləm. Birazdan gəlləm. Yaxşı, yaxşı. Sağ ol. Salam, Ərəş. Ələk salam, ələk salam. Sən, sən gələ bacarağın sözünü qulaşmıyım. Səni də işindən, gücündən ələdi, mənim də, indi də özü də Allah bilir xəstəxanada başına nə oynasırlar. Bir dənə qabağa düşdüyüm bu telefonu oldu, ya bu uşaqsın şehir dedim, mənə hədiyə verdi. Mən nə qabağa düşdüm, heç də. Asakal, bir dənə tuta bilərsən. Ne? Ha, yaxşı. Bir tərəfə də. Axaley, maxaley, fola, mola, Coca-Cola. Mənə bax, mənim də ciyərim yanır. Bir dənə mənim üçün də Coca-Cola çıxart da. Mən gözüm. Axaley, maxaley, fola, mola, Coca-Cola. Şey, mən zero istəyirəm, bundan yox. Bax, daxsaq. Axaley, maxaley, hero, mero, Coca-Cola, zero. Vay, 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 vay. Ara. Ay, sağ ol. Ya, bu isti deyil, dən zəhmət olmasa səhərinin bir də. Ha, marketdən bazarlıq eləmirsən, ürəyin istədiyi seçəsən. Nədir odur ta, ağırlədin, he? İstidə axı, bunu necə istəyir mənə? Verməm bunu içərəm, ara. Bu, burası sərindir, sən bunu iç. Asaqı üşümürsən? Yox, bir dəz. Ha, bala. Sən Foxniksən, hə? Nə oxşuyuram mən? Yox, drijoram.
Ne için de bir şey dedi? Nece ediyordun ya? Fox istiyorsan? Ha, ben de istiyorum. $100 var. $100? Ha. Ha, varımdı. Ya verim de oğlum bana. Ha. Neyini mi istersen? Fox göstert miyim? Göstert. Ha, ver. Görürsen bu $100? He. Elimde işte yoktu ki. Yok yok. Yandıranın var. Yok yok, bende yandıran ne gizir? Bak. Yeni sen. Bakın, yanır. Da. Gözünüzün kabağında yanır. Ha, o. Bak. Bana. Başka bir şey yiyemedim ki. Yok. Yola çıktı. Ha. Akaleyim, makaleyim. Bir tane bu cibize baktın diye. Bir yere kadar. Yoktu ki işte. Yoktu yoktu. Yani burada parkaya ihtiyacı yok. O bir cibine bakın, iç cibine. He? İç cibine. Ben 10 yıl değilim. Ben herif ki Fox ile meşgulam. Yani bu... Yoktu orada. Yok, burada da yoktu. Estağfurullah. Bir tane buna bakın, bu şuna bakın. Aha. Aha, burada da yoktu ki. Bir tane bu cibine bakın. Ne bakın. Şey. Ona bakın. Ha. Ha, yok da kişi. Ama burada da yok değil. Merhaba. Sen götürmedin $100. Ne $100? Merhaba pul değil. Aksakal bir tane turaya ha. Bir daha bu cifine bakabilir ha. Ha bak da. Ben de yoktu bir de arka cifine. Ha. Ha. Benim $100 hani. Yok be $100 ne oldu? Ben ne bileyim sana verdim neydi $100? Uçuttun da görmedin yandı gitti. Bir tane bir şey de eve zenk edebilirsen bir şey eve koymuşsan $100. Ay eve koymuşam. Gelmedim sana. Yandı oldu köleledi. Hani $100? Hani onun $100? Ben ne bileyim hani onun $100? Sen de öyle yeri geldi gelmedi Fox Edge'den. Sen lazım mıydı bu? Aksakal ben hemşe elinim bu alınır. Kaşık da alınır hem de bir alkış değil. Heh. Varınsa bir tane de $100 değil. Ben bir tane o Fox Edge'im o $200 bir yerde kaytarım. Ki ya, sen de hele ne geldi hele ölürsen Fox'i. Ha kardeş lazımdır. Kurdan yandıran kurdan. Ay lazımdır, de gel sağ ol. Bana bak ha, ikisini kaytaracağız sen bana. Hadi yansın, ikisini kaytar. İkisini kaytar, akınızı değil. Ya, yandırmasın belki. Ha? Bak, alın da özü sakla. Ha? Bak. Yanır ha, görürüm. Yanır e. Ha, indi. Bana bak. İndi özün de. Az kaldı. Böyle la, fuh ya la. Dötü. Kaç sakla. Bırak kimi yakışı? Yok la, ziblenin yok la. Ha, indi. Bir tane bura bakın. Bura, ha, yakışı bakıra. Aaa! Yoktu! Kaçtı! Aaa! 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 Hareket dur! Eşitirsen beni. Ha. Diyelim şeyi belki böyle diyek. Ne kadar ki geç değil. Gerek polise ha. Teslim ola. Deyir ki, bilmem bir şey. Qalat eləmişik. Şey. Bir de böyle bir şey eləməriyik. Bəlkə bizi yeni gecəsi olduğuna göre bağışladılar. Haram pul belə də, haram pul düşmür də. Mənim mədəmə bir margarin düşünür, bir də halal pul düşmür ümumiyyətlə mənə. Alergiya var da. Bana bak, çamadanı ver, aparaq qaytaraq. Çıxıq taşlı bir söhbət. Nə çamadan? Deyir, nə çamadan? Pulla dolu çamadan 45 min. Hanı? Hani çamadan? Benden ne soruşsan? Kimden soruşu be? Çamadan hani? Çamadan sende olmalıydı ha? Çamadan benden niye olmalıydı? Çamadan ben cehizliyim zadım de. Bütün günü özümden gezdireyim. Sen cehizliyim benim özümle gezdirirsen taksiye binen de çamadan kimdeydi? Mende. Hani ben? Çamadan sendeyse benden niye soruşsan? Onu senden de sen özünden soruşsan. Ben sana demedim ki özüme dedim değil mi? Hani ben? Ben? Taksiye kaldı. Ne? Taksiye kalıp. Takside kaldım. Pullar. Pullar. Taksi. Takside kaldım. Pullar kaldı takside.
Süzürsen, içirsen ben üstünde süz de. Çay içirsen. Ya içmiyorum. Çay kanı dönmür ha. Niye içmiyorum? Çay içmeye yemem ki. Ne əsəbləşirsən? Bacanağın işi zayi edeyim. Sen əsəbini benden tutsan. De ben çay istedim. Böyle çay içirlər. Sen onu öyle köpüklendirdin, onu içmeye həvəsim öldü. İçmirsən onda? Ya ya, deyme içerim. Bana bakı bir tane mürəbbətən zaten olsaydı, yaxşı olardı. Mürəbbət istedim, təşkil edin. Belki deyə bunlara nasıl versin? Yok yok, ekonomiya. Ne mürəbbəsi istiyorsan? Luboy, mən sıfarlı yok. Axaleyi, maxaleyi, Luboy mürəbbəy. Arkadaş mürəbbəsi. İşdir də bu, Luboy obyekti işdir. Ooo, rahatsız etkası ne kimi? Hayır, bunu da belə. Ama. Hekayələrin təsirində olacaq. Yeni il günü bir insanın başına necə belə iş gələ bilər? Təbii ki, bu sualın cavabı mənə də maraqlıdır. Ona görə də istəyirəm bizə müraciət edən şəxsi, şikayətçini studiyaya dəvət edim. Ərastun müəllim, buyurun, xoş gəlmişsiniz. Gəlin, gəlin, xoş gəlmişsiniz. Bayramınız mübarək olsun. Çok sağ olun. Bayram günü... Ha, bu oğlu, bax, Lala Azartasının verişi de öv. Bunlar bura çıxıb ki. Afaq Gəncəli xanım, sizə mən dərin minnətdarlığımı bildirirəm. Ərastun müəllim. Bəli. Afaq Gəncəli o biri studiyadadır. Mən Lalə Azərtaşam. Lalə Azərtaş xanım. Lalə Azərtaş. Mən sizi harasa görmüşəm. Ola bilər, buyurun. Əvvəla çox sağ olun, alqışlara görə çox sağ olun. Dərin təşəkkürümü bildirəm hər birinizə. Problem nədir? Lalə xanım, əvvəla çox sağ olun ki, məni əhatə dairəsi verilişinə dəvət eləmişsiniz. Ərastun müəllim. Bəli. Təsir dairəsi. Təsir dairəsi verilişi. Təhsil, üzr istəyirəm. Təsir dairəsi, dairə, təsir dairəsi, bəli. Çox sağ olun, məni təsir dairəsinə dəvət eləmişsiniz. Təsir dairəsinə xoş gəlmişsiniz, buyurun. Çox sağ olun. Bir bazı həyəcanlıyam, həm də sözümü kəstiniz. İnan, harada qalmışdım, nə danışacaqdım, hamısı yadımdan çıxdı. Elə başdan başlayın. Lalə xanım, demək mənim... zülümlə, zillətlə bir dənə özümə şadlıq sarayı tikmişəm. Sağlığınıza. Lab ürəyiniz istəyir, gəlin, oturun, yeyin, için. Bir dənə axırda, storydə paylaşsınız. Çox sağ olun, ehtiyac yoxdur, aha. Sağlığınıza qismət, sonra. Demək, nədir mənim problemim? Mənim burada bir dənə Santa Claus işləyirdi mənim yanımda. Santa Claus işləyirdi. Mənə qayıtdı ki, mənim bacanağım var, aha. Bu təşkilatçıdır. Aha. Dedi, gəl, yeni il təşkil eləyək, yeni il keçir, pulla biletləri sataq. Mən də buna inandım. Dedi ki, bacanağımın dostları çoxdur, müğənniləri hamısını tanıyır. Təsəvvürlə dedi ki, sənin yeni il konsertivə Tarkandan tutmuş, düz bu Rüfət Axundova kimi dedi, dəvət eləyəcəm. Üzürsə, mən nəsə qarışdırdım. Mənə qayıtdı ki, Rüfət Axundovdan tutmuş, düz Tarkana qədər dedi, mən ora dəvət eləyəcəm. İnan ki, Lalə xanım, dedim, bax, mində Tarkan gəlir, böyük adamdır, ulduzdur. Mən Rüfət Tarkana... Axundova nə olub? Deyir. Rüfət də heç, amma Tarkan da indi Tarkandır da. Dedim, mən deyə, Tarkanı dedim, harada görəcəm? Getdim, gecə ilə, inan Lalə xanım, gedib mən başıma tükəkdirmişəm. Dedim, keçəl çıxmayayım da Tarkan qabağına. İnan, ay qardaş, bəli. Yeni il qabağı, mən başımı qaşımağa vaxt tapmıram. Sən hardan vaxt tapdın? Mən tapdım, Lalə xanım. Bir gecənin içində mən getdim, saç əkdirdim. Özə Lalə xanım nə tərdi? Adətən saçı burdan götürürlər, qabağa əkirlər. Məndə burada yox idi. İnanın, bax, qaşımdan götürdülər, nə bilim, barmağımın üstündən, bığımdan. Bığımdan götürüb mən, indiyə ki, mən bığımın yeri yandırır məni. Nəysə, Lalə xanım, bunlar mən təşkil elədim, pulları yığdılar, qaçdılar Lalə xanım. Ha, bu nə həyat sadanda? Bu nə həyat sadanda? Ha, mən sabıdan söz deyim. Polis bu işə qarışmamış. Gəl biz özümüz gedək o verilişə. Yalvarışaq, yaxşıq bir söhbət bağlansın. Onda mən zəng vururum evə. Mənim kostümü, ax köynəyimi ütüləsinlər, baxmadı. Ev bir də özü bu verilişə baxanlar çoxdur ya. Oğlunun el çiliyinə getmirsən, verilişə getsin, orada kazinit deyəcəklər bizi. Orada adamı sən necə danlayırlar? Ata oğlu əlində siqaretlə tutanda danlayır ha. Ekspertlər adam elə danlayır. Gedim evə. Arvad var, arvadın azıq edib getməyib. Burada tamaşaçılarımız oturur, gəl. Çox sağ olun, Lalə xanım. Siz sağ olun.
İnanın, gəlin, mən necə əyləşim. Başımı itirmişəm, Lalə xanım. Nə inirəm, inansın, özüm də bilmirəm. Ay qardaş, gəlin. Ay Ərəston, ay yoldaş, ora mənim yerimdir. Burada hər kəsin öz yeri var. Keçin, sizin yeriniz oradır, o divanda əyləşin. Allah, mən əyləşim. Burada əyləşim, Lalə xanım. Bəli, zəhmət olmasa. Bunu vitsin qoymamısınız, bura, bu sponsorların deyil. Qardaşım, o sizin üçündür, keçin əyləşin. Hə, mən elə bildim, onu reklamçın qoymuşsunuz. Keçin əyləşin. Elə isə, lan, mən bardaş qurumu oturum yerdə, Lalə xanım, əgər orada bir söz gələcəksə mənə. Ay, bax. Çox sağ olun. Bardaş niyə qurursan? Keç əyləş. Bu görə bizim dəyərli ekspertlərimiz hadisəyə necə münasibət bildirirlər? Bu nəsə biz narahatdır, bir əyəğim çox göydə qaldı mənim. Onlar bütün standartlara cavab verirlər. Onda məndə nəsə gelmir. Hörmətli ekspertimiz, hadisəni eşitdiniz və Ərəstun müəllimin başına gələnləri necə dəyərləndirirsiniz? Xanım Lala cəzasını çəkir kassada o pulları mən bir ekspert olaraq kassada saxlamalıydı pulları. Bu yoldaşın ən böyük səhvi bu insanlara eləyib da verir. Və ilk öncə istərdim salonda əyləşən tamaşaçıları salamlayayım. Təşəkkür edirəm. Biz davam edək. Mən təşəkkür edirəm. Mən üzr istəyirəm, Lalə xanım. Bu qardaş nə danışdı? Heç mən bilmədim o nə dedi. Bizim ekspert dedi ki, sizin ən böyük səhviniz ordadır ki, bəli. Siz pulları onlara etibar etmişsiniz. Ay qardaş, düz deyir də, indiki zəmanədə bu əl bu ələ etibar etmir. Necə o boyda pul onlara etibar etmir? Etmir də, əlindən bu əl olmur axı etibar. Yox, ay qardaş, sən nə danışırsan, heç mən başa düşmürəm. Məsələn, o Google-da söz tərcümə edirlər, biraz oradan, biraz buradan. Qardaş, elə danışır. Ha, mən öyrədir, danışıq bu qədər cəmat. Ha. Diqqətlə qulaq asın, anlayacaqsınız. Bildirirəm, davam edək, davam edək. Bilirəm mən rəyib. Bilirəm rəyib. Bildirin. Start verməli idi. Bilirsiniz, notarial qaydada təsdiqləmiş yox. Hüquqi müqavilələrə əsaslanaraq iş adamları, insanların etibarını qoyunu qurda tapışırmışdınız. Azərbaycan günü dünya münasibətlə təbrik edirəm. Biz də sizi təbrik edirik, təşəkkür edirəm. Mən üzr istəyirəm, dönə-dönə, Lalə xanım, buyurun. O qardaş bayaqdan danışır. Qoyun sözündən başqa mən heç nə başa düşmədim orada. Baxın, o nə dedi? Bizi... Cümlənin sözünü əvvəlin burada deyir, axırın orada deyir, cümlə tamamlanmır. Bu qardaş bizim ekspertimizdir. Və onun rəyi əsasında biz doğru bir yola gedib çıxacağıq və o kənardan baxır və çox doğru da qiymətləndirir. Onun dediyi sözləri axırda siz mənə deyəcəkdinizsə, mən neynirəm o qardaşın, elə siz deyin də onları mənə. Baxın. Belə-belə niyə danışırıq ki? Bizim çox hörmətli ekspert deyir ki, nəyə görə özünüzü və zəhmət olmasa, deyir ki, niyə bu işləri sığortalamamısınız, hüquqi müstəvidə həll etməmisiniz? Bunun bir notariusu var, imzası var. Ay, ay yoldaş. Bəli. Deyir ki, imza, sənəd, möhür niyə etməmisiniz, niyə özünüzü sığortalamamısınız? Mən üzr istəyirəm, o bir söz işlətdiniz orada, püstəvi. O, mən tam tutamadım, o püstəvi nə deməkdir? Püstəvi sözü işlətməmişsiniz. Nəsə dediniz də, orada püstəvi dediniz, nəsə belə bir söz. Hüquqi müstəvi. O nə deməkdir ki o? Mən çox xahiş edirəm. Yox da, indi mən deyirəm, Lalə xanım, sizsiz. Mənim ortada pulum itib, siz deyirsiniz hüquqi püstəvi. Bilirsiniz, oxuduğumuz dərslərdən sübut olunur ki, təcrübələrdən bu cür dələduzlar deyirlər digər insanların elə bir ki, atırlar üstünə üçüncü adamı da gülüş olmasın əski üzdən heç zaman yeni ildə. Sən danışmayın, vaxt şey. Mən çox... Sən danışmayın, o nə danışır, mən başa düşən bilərəm. Bir dəqiqə. Öyrədir camaqda tələbələrə məntiqlə danışır. Məllimdir və... Nə dedi o? Mən sizdən çox xahiş edirəm. Yuvaçkin də vurmuşam, papiresi oxşayır. Bir dəqiqə. O bizim çox hörmətli ekspertimizdir və sizin belə danışma haqqınız, o bayaq dediyimiz hüququnuz yoxdur. Yoxdur. Buyurun. Ortada mənim o qədər pulum gedib, nə danışır, başa düşmək olmur, Lalə xanım. Ay qardaşım, sənin üçün danışır. Deyir ki, necə edək ki, həmin insanları da tapa bilək, niyə etibar etdin, deyir. Yaxşı, etibar etdin, başa gələn çəkilər, indi nə edək, çıxış olur. O qardaş bayaqdan mənim üçün danışır. Yo, mənim üçün danışır, əlbəttə sənin üçün danışır. Çox sağ olsun, çox sağ olsun, sağ ol qardaş, çox sağ ol. İntihazı bir sən biraz belə şey elə, biraz belə yola yaxın danış, mən də sənə başa düşürüm. Çox sağ ol. Ərəstun müəllim. Bəli. Zəhmət olmasa. Ayaqqabınızı giyinin ki, sizə verəcəyim xəbər. Mən bir ayağım obusundan biraz böyüdü deyə, o görə tutuzuram mirəm mən ayaqqabını. Bizim rejissorlar qulağıma bir söz deyir, onu demək istəyirəm, amma zəhmət olmasa bizi tamaşaçılar izləyir. Üzür istəyirəm, gələm iki dəyə zorab giyinəydim, bir dəyə giymişəm düşür. Təşəkkür, çox sağ olun. Əz tamaşaçılarımız mənə indi, baxın, rejissorlarımız bildirir ki, bu məsələdə
adı çəkilən qarşı tərəfin bəzi üzvləri də bizim studiyamıza gəliblər və mən istəyirəm onları dəvət edim. Bir də hadisəyə onların gözü ilə baxaq. Xoş gəlmişsiniz. Gəlin, zəhmət olmasa. Sizi dəvət edirəm studiyamıza. Ey, əznəvələr, nəticələr! Ərəstu müəllim, bunlardır qarşı tərəf. Xoş gördü, Şatlı baba. Xoş gördü, hey. Bunlardır sizə qarşı. Bəli, bunlardır, Lalə xanım. Bunlar mənə həm maddi ziyan vurublar, həm mənəvi ziyan vurublar, Lalə xanım. O birisi var, o Foxnik. Lalə xanım, inan, keç oyna, keç oyna. Yer oyna. Bir dəqiqə, bir dəqiqə. Nənə o çubuqla nə tərəf vurdusa, indiyə kimi mən danışanda ağzımdan şarik çıxır. Mənə çox maraqlıdır. Siz nəyə görə bu yoldaşa qarşı bu cür haqsızlıq etmişsiniz? Dillən də. Lala xanım, icazə versədir, sizə bir hədiyəmiz var. Buyurun. Yəni, o Foxdan verəcəm o hədiyəni mən. Həmişə mənim üçün maraqlı olub. Axaləy, maxaləy, Lala Azərtəş xanım üçün nəsə o da hədiyəli bir şey. Ay, mən sizə çox təşəkkür edirəm. Zəmanə adamıdır, ona görə. Bəli, bəli. Amma təşəkkür edirəm. Amma burada bunlar o qədər də işə yaramır. Çünki biz haqlının tərəfindəyik. Bəli, mənim tərəfim. Haqsız olanın deyil. Və mənə çox maraqlıdır ki... Yaramır işə bu. Əzizim, mənim sualıma cavab verə bilərsiniz. Onlar biz, yəni, pulla almış. Yox, xahiş edirəm, xahiş edirəm. Siz, mən bu günü ona görə verim ki, bizim işimizi aşırdır. Həmişə vurguladığım kimi, burdan yalnız haqlı olan əli dolu gedər. Bəli, əli dolu. Bu qətdən, çaydan, zatdan verərsiniz, onda mən əli dolu ilə bayram vaxtıdır. Çox xahiş edirəm. Efirdən sonra danışsaq olar bunları? Bəli. Şaxta baba, o boyda qarlı yolları aşdın, gəldin ki... Bu kişiyə bu cür ziyan yetirəsiz, bayram günüdür. Hamı evində, işində insan gəlib pulunu at. Haradadır bu kişinin pulu? Bu suala cavab istəyirəm mən. Haradadır? Haradadır mənim pulum? Hanı mənim pulum? Lalə xanım, bunlar mənə həm maddi ziyan vurublar, həm mənəvi ziyan vurublar. O Santa Claus ki, bilirsiniz nədir o? Hələ bu, bu var ya bu Foxnik, axaləy-maxaləy. Ay, kimi dəqiqədir yan? Axaləy-maxaləy dedi, başıma nətə vurdusa, indək mağzımdan şarik çıxır. Ay, kimi dəqiqədir yan? Çıxımızdan verişə, cəmatin içində elə məndən şikayət edirsən, elə bil ki, boşanmışıq, uşaqları sənə göstərmirəm. Nə olub? Bəli, elə bil ki, mən o vəziyyətliyəm. Uşaqları sən mənə göstərmirsən. Mən başa düşürüm, siz ərəvatsınız. Demək olar ki, biz elə bir şeydir. Çox xahiş edirəm, Lalə xanım, onları tutun. Əkiyəcək sən, əkiyə, tutun. Tutun, tutun, tutun. Ayıbdır, Santa Claus, şaxda babanı tutdurursan. Bir dəqiqə, bir dəqiqə deyirəm. Lalə xanım. Bəli. Lalə xanım, mən neçə gündür əsəbimdən yata bilmirəm. Mənim əsəbimdən ayaqlarım yerə çatmır. Bir də mənə baxın. Utanmırsan, ayıb-ayıb danışırsan. Utanmıram, utanmıram. Axı dedim, xahiş edirəm, bir dəqiqə. Həm suçludular, həm güclü. O nə deməkdir? Yəni ki, günahkar olu ola, hələ dilləri də var. Bəli. Bəli, mən də onu deyirəm. Həm suçludular, həm nə idi sonra? Güclü. Güclüdürlər. Xahiş edirəm, Lalə xanım, onları tutun. Ey, Lalə xanım, çox üzr istəyirəm, uzun sözün qısası, bir Santa Claus kimi. Necə ki, hər mənə inanırsınız, mən gələm nəvələrimi, nəticələri sevindirirəm. Bir baba kimi mənə inanın. Bax, mən bacanağın zibillə keçmişəm, bax, mən onun zibillə keçmişəm. Bir dəqiqə, Şaxta baba, mənə maraqlı olan bir məsələ, bacanaq hanı? Bacanaq yoxdur, heç... Bacanağı bunun axranası necə vurdu, sən heç bilmirəm, ölüb, qalıb, hansı xəstəxanadadır. Haradadır bacanaq? Yalan deyir, Lalə xanım, yalan deyir. Çox xəkim, siz onları tutun, sonra danışaq. Tutun onları. Pul, o pulları biz itirmişik. Ay, qardaş, bir dəqiqə. Valla bizdə deyir. Mənim pulum ortada niyə etməlidir bayramı? Bir dəqiqə, bura efirdir, bir dəqiqə. Mən sizə deyim, sən necə olun? Biz pulu gətirirdik. Aha. Dedik ki, o haram pul bizə lazımdır. Bəli. Biz elə bir ki, taksidən düşdük, pul qaldı taksidə. İndi o taksini axtarıb tutmaq lazımdır. Taksini tutmaq lazımdır, Lala xanım. Bax, haramın yanı odur. O da yoxdur ortalama. İndiki zəmanədə taksidə pul qoyub düşərlər. Sağalladırlar, sağalladırlar. Yəni, biz nə bilək ki, Lala xanım, bu işi həll edin burada, papağımdan sizin üçün mənim də aşmaş çıxardaram, yeyərsiniz yeni üçün. Bacanaq haradadır, bu sual mənə çox maraqlıdır. Deyirlər ki, sizin əməkdaş vurub. Xeyr, mənim əməkdaşım vurmayayım. Mənim əməkdaşım nədir bəyəm? Nədir? Mənim əməkdaşım vandan bir şifas. Niyə girdi? Yer ged buradan. Mən çox xahiş edirəm. Bir şəxs ortada yoxdur. Bu şəxsin taliyi bizim üçün çox maraqlıdır. Haradadır bacanaq? Lalə xanım, onlar bu yəqə bizim hamımızı alladırlar. Onlar ekspertləri alladır. Tamaşaçılar alladır. Tutun onları, çox xahiş edirəm. Bundan utan, Lalə xanım. Biz deyirik, pul taksidə qalır. Xahiş edirəm, Lalə xanım. Mən çox xahiş edirəm. Bir dəqiqə, bura efirdir. Bəli. Və
Mənim əsəbimdən mənim ayaqlarım yerə çatmır. Bir dəqiqə, mən çox xahiş edirəm. Bura nə məhkəmə zalı deyil, nə hakim deyiləm, nə polis deyiləm ki, kimisə həbs edəm. Amma bildiyim bir şey var. Bəli. Studiyamıza növbəti qonağımız gəlib. Kimsə gəlib. Və əməkdaşlarımız deyir ki, bu məhz sizin üçün gəlib. Çox xahiş edirəm, Lalə xanım. Mən Ursiyyətdə evli olmuşam. Birdən oradan arvad, uşağıza da götürər, gələr, efirdə görər, məni gələr. Çox xahiş edirəm, çağırmayın. Deyirsən, keçmiş günahların qara-baqara səni izləyər. Bəli, bəli, məndə olur. Bu bayram günü ona imkan verməliyik. Bu başqa məsələdir. Çox sağ olun. İndi birazdan üzün güləcək. Amma, çox sağ olun. Amma yalnız onun üçün deyil. Bu şəxs sizin üçün də sürpriz olacaq. Lalxan, bizim arvad uşaq gəlir Moskvada. Yox. Siz də mi Moskvada olmuşsunuz? Bir həftə olmuşam orada Lalə xanım. Əzizlərim, deyirəm ki, niyə vaxtında soğanı çox yerdiniz ki, indi içiniz göynəsin? Mən növbəti qonağımızı dəvət etmək istəyirəm. Mən sənə dedim, dönər yəndə onun arasından soğanları çıxar. Əşi, mən soğanı çıxartmışdım, burası nə tər oldu, mən də soğanı gəldi bilmədim. Gəlin, xoş gəlin. Əlbəttə gəlin, buyurun, xoş gəlmişsiniz. Bayramınız mübarək olsun. Çox sağ olun, Allah. Buyurun, keçin. Ay, üzr istəyirəm, bir dəqiqə gözləyin. Qobidir, siz nə edirsiniz? Ehtiyac yoxdur, hər kəs... Yox, baxmayacaq. Gəlin. Tanıyırsınızmı bu şəxsi? Ha, bu dünənləri mindiyimizdə. Mindiyimiz deyəndə ki, mənim maşınıma minmişsiniz də, yəni məni minəsdiyoruz ki. Yəni, mindiyiniz taksinin sürücüsü bu şəxs. Bəli, burada qaldı, Lalə xanım. Çamadanımız orada qaldı. Pullar da bunlar da, pulları götürüb çıxım aradan. Bircə dəqiqə. Aradan çıxan bura gəlməz. Xoş gəlmişsiniz. Xoş günüzə gələr. Lalə xanım, elə bir dünən mən maşını bagajda park edirdim. Dayanacaqda park edirdiniz, bəli. Yox, bagajda. Yaxşı, bagajda park etdiniz, sonra nə baş verdi? Hə, bir də belə arxaya baxdım, gördüm ki, çamadan oradadır. Aha. Hə, götürdüm, elə gətirdim. Əslində, mən təsir dairəsində çox təsirli anların şahidi olmuşam, amma bu dəfə mən özüm çox təsirləndim. Sizin heç ehtiyacınız yox idi mi ki, bu pula bunu necə var bura gətirmişsiniz? Lalə xanım, mənim o qədər problemim var, Lalə xanım, o qədər problemim var. Belə baxdım, pula baxdım. Vicdanıma baxdım, vicdanım ona yol vermədi. Mən sizin vicdanınızı da, bura gəlişinizi də... Yəni, nə dedin ki? Yox, bir dəqiqə. Təşəkkür etmək istəyirəm. Lalə xanım, çox sağ olun. Vicdanınızı da, bura gəlişinizi də, haqqı olan münasibətinizi də alqışlayıram. İnsanlığımı biraz... Elə insanlığınızı da dedim axı. Bura gəlişinizi halal olsun sizə. Vicdanımı da deyin, vicdanlı olduğumu deyin. Vicdanı olmayanın burada nə işi var? Çox sağ olun vicdan üçün, çox sağ olun bu davranış üçün. Qeyrətindən də, qeyrətli oğlan kimi belə danışın. Qeyrətli bir oğul kimi. Çox minnətdaram mən sizə ki... Lalə xanım, üzr istəyirəm, ailə canlıyam, onu da deyin, evdəkilər baxırlar, baxmayın. Ailənizə də burdan salam olsun deyirəm. Çox sağ olun. Və təşəkkür edirəm ki, gəldim. Çox əziyyət çəkən adamam, Lalə xanım. Hiss olunur, amma bütün buna baxmayaraq, bütün bu əziyyətlərin fonunda siz ki, qarşınıza çıxan bir çamadan pulu götürüb, təsir dairəsinə gəlmişsiniz, mən sizin bu addımınızın həqiqətən də təsirindəyəm və sizə çox təşəkkür edirəm. Verin də onu da, çox xahiş edirəm. Uzandığınız adamın ürəyə partiron verin də, mənim deyə o gözümdə. Bir dəqiqə. Dünya malı dünyada qalar. O bildiyi, bizə qalan həmrəlik olar. Necə ki, bugün bu insan onu göstərdi. Çox sağ olun. Bəli, insanlıq. İnsanlığından biraz deyin. Mən ona təşəkkür edirəm. Çox sağ olun. Və bu çamadandakı pul. Çox sağ olun. Çox xahiş edirəm öz sahibinə geri qaytarılsın. Sizə deyil. Yox, sizə deyil. İstəyirəm, barışığa səsləyəm. Bax, bu cür yaxşı addımın qarşısında bir də yaxşı addım atmaq lazımdır. Gəlin, Şaxta babadır. Uşaqlar evdə gözləyirlər. Bu gecəni qoy süfrələr başında. Uşaqları əyləndirir. Və təbii ki, mən də, hanı mənim gülüm? Lalə xanım. Çox xahiş edirəm. Tanrım, bəxtli. Çox təşəkkür edirəm. Sizi bağışlayan bağışladım. Lalə xanım, mən onları bugünkü günün xatirinə bağışlayıram. Mən sizə çox təşəkkür edirəm. Və hər zaman müsbət notlarla efirimiz bitər. Çox sevinirəm ki, bu ilin son günü də bu cür nümunəvi bir addımla bitdi. Alqışlarla təsir dairəsi. Həmrək olaq, bir olaq, bir olaq. Çox sağ olun, minnətdaram. Ver də onu. Ver də onu, qaytar da mənim. Onu artıq. Qaytar da, xahiş edirəm. Ver də bunu, bayramda, ver də bunu, pul mənim də. O zaman bayramınız mübarək olsun. Bayramınız mübarək olsun. Çox sağ olun, çox sağ olun.
Dəyisiydi bundan yaxşıydı. Buna bir xorsluğu idi yalman başıma. Buna bir xorsluğu. O görə bəlkə burada baxdım gətirdi. Ha. Ha, bura 100 min. 100 min tutdum ay cəmat. 100 min tutdum ay 100 min. Qardaş 100 min tutdum 100 min.